Ali təhsil müəssisələrinə ixtisas seçiminin müddətinin bitməsinə 2 gün qalıb. Artıq 59 minə yaxın abituriyent elektron ərizəsinə təsdiqləyib. Dövlət İmtahan Mərkəzinin bugün olan məlumatına görə 1-ci, 2-ci və 3-cü, o cümlədən 4-cü ixtisas qrupu üzrə ümumilikdə 42.647, 5-ci ixtisas qrupu üzrə isə hələlik 16.199 ərizə təsdiqlənib. Proses sentyabrın 20-si gecə saat 12-yə kimi davam edəcək.